Bax bura biz gəlirdik. Bax bura biz gəlirdik. Millət bax bax bura bax. Bax bura deyə fırlandı. Oradan görmədən. O haradır? Vəliyyətin adı. Əskənar rayonu. Deməli bura Əskənar rayonu. Hə, bura Əskənar rayonudur. Ay bu vaxtı Xozalı cəmatı bu yolla gəlib eləmi? Bax bax döyüşlə ni bundan bura hep yollarla məşğul bizə. Vəliyyətinə, bu yana nə gedib ilə? Camaat buradan gəlir. Buradan gəlir. Dağına. Bu ağdamın kəllisi deyil. Camaat buradan gəlir. Baba buraya. Ay, baba oradan. Ha. Yox, posta ha o. Orada qoyulmuş. O bizim.